Dekabrın 21-də Ümumi Dünya Səhiyyə Təşkilatının ənənəvi mətbuat konferansı keçirilib. Mətbuat konferansında Cənubi Qafqazı Azərbaycanda Realtor vizəsi təmsil edib. Üst rəsmisi Maria Van Kerhove Realtor'un əməkdaşı Kamran Qasımovun sualını cavablandırıb. Let's go to Azerbaijan to our friend Kamran. Kamran, the floor is yours. Thank you, Tariq. Təşəkkür edirəm, cənab Tariq. İlk növbədə biz son günlər hər kəsi həyəcanlandıran koronavirusun mutasiyaya uğramış yeni növü haqqında son məlumatları bilmək istəyərdik. Ümumiyyətlə, bu yeni növ Cənubi Qafqaza və xüsusilə Azərbaycana hansı təsirləri göstərə bilər? Və Azərbaycandakı vəziyyətə gəldikdə bizdə hazırda 4 rəqəm yoluxmada müşahidə edilsə də, son günlər yoluxanların sayı sağalanların sayından azdır. Ümumiyyətlə, hazırda hava limanlarının və sərhəd zonalarının bağlı olduğu halda bu virusun Azərbaycana, Cənubi Qafqaza təsiri necə ola bilər? Təşəkkür edirəm. Remind that all airports and border service in our country closed, and how it will affect the situation in our country in Azerbaijan. Thank you. So thank you for the question. I'll begin and maybe. Suallarınız üçün təşəkkür edirəm. Bəlkə başqa suallar da olacaq. Böyük Britaniyada müəyyən edilmiş və virusda baş verən başqa dəyişiklikləri vurğulamağa dəyər. Covid virusunun istənilən forması təhlükəlidir. Bizim gördüyümüz bütün tədbirlər cərəyan edən SARS-CoV virusunun minimuma indirilməsi və yayılmasının qarşısının alınması ilə bağlıdır. Buna virusun Böyük Britaniyada müəyyən olunmuş yeni forması da daxildir. İctimai səhiyyənin qarşısında qoyduğumuz tədbirlər, əgər biz bu barədə danışırıqsa, virusun yayılmasını nəzarət altına almaq və bu işə ətraflı yanaşmaqdır. Bir daha vurğulanmışdır ki, baş direktorun təkrarən dediyi kimi, biz iki qat işlər görməliyik, çünki biz qarşıda bu hallarla üzləşəcəyik. Bura aktiv yoluxma ilə bağlı ictimai səhiyyə tədbirləri də daxildir. Virusun nə olduğunu bilərək, biz ölkəmizdə strateji testlər keçirməliyik, virusun ölkədə harada olduğunu və kimin yoluxub yoluxmadığını bilək. Test nəticələri tez məlum olduğundan, hansı ictimai səhiyyə tədbirləri görmək lazım olduğunu biləcəyik. Xəstəxanada yatırtmaq, təmasda olduğu insanlarla bağlı araşdırma, davamlı karantin və s. Biz hamımız əmin olmalıyıq ki, yoluxmanın və sürətlə yayılmanın qarşısını almaq üçün əlimizdən gələni edirik. Qarşıdan bayramlar gəlir, çünki müxtəlif ölkələr, müxtəlif dinlər var. Biz əmin olmalıyıq ki, bir fərd kimi virusun sürətlə yayılmasının qarşısını alırıq. Biz deyirik ki, risk barədə məlumatlı olmaq risk ehtimalını azaldır. Sizin bir fərd kimi görə biləcəyiniz işlər fiziki cəhətdən fərqli işlərdir. Maska taxmaq, əllərini yumaq, maska taxıb çıxararkən əllərinin təmiz olduğuna fikir vermək, maskanı müvafiq şəkildə taxıb çıxarmaq, tənəffüs problemlərində diqqətli olmaq, izdihamlı ərazilərdən uzaq olmaq, məsafə saxlamaqdır. Əmin olun ki, qapalı və izdihamlı məkanlardan uzaq olan zaman pəncərəni açın, havanı dəyişin. Fərdi olaraq görə biləcəyiniz tədbirlər çoxdur. Bir fərd, ictimaiyyət kimi biz bir-birimizə kömək edə bilərik. Əmin olun ki, fiziki cəhətdən aralı olsaq, sosial baxımdan daha sıx birləşmiş olacağıq. 2020-ci ilin sonuna yaxınlaşdıqca, bu bir çox insanlar üçün çətin dövrdür. Onları maraqlandıran bir sual var. Pandemiya davam edəcəkmi? Bu işdə bir-birimizə kömək etməyimiz çox vacibdir. Bir-birinizlə əlaqə saxlamaq istəyirsinizsə, sadəcə zəng vurun. Bu dövrdə SARS virusunun dövr etdiyi müddətdə biz yalnız bunu edə bilərik. Bir daha bu fikrə sadiqəm ki, biz əlimizdən gələni etməliyik ki, bacardığımız qədər daha çox infeksiyanın qarşısına alaq. Çünki bu çox təhlükəli virusdur. DJ bugün dediyi kimi, təkcə fərdlər üçün deyil, hər kəs üçün təhlükəlidir. Biz uzun müddətli COVID virusunun müddətli təsirlərini araşdırıb öyrənirik. Bu xüsusi virus haqqında hələ çox şey öyrənməliyik. Əlinizdən gələni edin ki, salamat və təhlükəsiz olasınız.